6-cı Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumu ikinci günündə bir sıra mövzularla yadda qaldı. İkinci gündə 8 panel, bir plenar sessiya və parlamentlər arası konfrans keçirildi. Müzakirə olunan mövzulardan biri müxtəlif mədəni dəyərlər barəsində idi. Müxtəlifliyin qorunması, multikultural dünyada problemlərin həlli və təhlükəsizlik əməkdaşlığının təşviqi mövzusunda çıxışlar oldu. Müxtəlif xarici ölkələrdən olan qonaqlarımız Azərbaycandakı tolerant və multikultural mühiti yüksək qiymətləndirdilər. Bütünlükdə Azərbaycan bugün dünyada multikulturalizmin əsas ünvanlarından birinə çevrilib və bir nümunədir. İstər paytaxtımızda qorunan erməni kilsəsi ilə, istər bütünlükdə ölkəmizdə yaşayan bütün müxtəlif xalqların nümayəndələrinə olan dövlət qayğısı və münasibəti ilə. Forum çərçivəsində sosial media ilə bağlı panel iclas da keçirildi. Sosial medianın mədəni əlaqələrinin inkişafına oynadığı rol əsas müzakirə mövzularından oldu. Bakı forumu həqiqətən insanların bir araya gəlməsi, fikir mübadiləsi aparması və bir-birini dinləməsi üçün gözəl imkan yaradıb. Forum artıq məşhur platformaya çevrilir. Həmçinin Azərbaycan xalqı qonaqpərvərlik göstərib. Prezidentin çıxışı isə ruhlandırıcı və uzaq görən olub. Fərqlərimizə baxmayaraq, sülh və təhlükəsizlik şəraitində birlikdə yaşamağa imkan verəcək ümumi zəmin yarada biləcəyimizdən danışılıb. Buna görə də hesab edirəm ki, bu insanlar arasında dialoqu təşviq edən çox müsbət təşəbbüsdür. Düşünürəm ki, Azərbaycanın sülhü, təhlükəsizliyi, sabitliyi, o cümlədən müxtəlif mədəniyyətlər arasında sülh şəraitində birgə yaşayışı təşviq etməsini alqışlamaq lazımdır. Konfrans iştirakçıları Cənubi Qafqazda sülhün bərqərar edilməsi istiqamətində forumun müsbət təsir göstərəcəyinə əminliklərini ifadə etdilər. Onların fikrincə Azərbaycan humanizm dəyərlərinə sadiqliyini nümayiş etdirir. Azərbaycan beynəlxalq danışıqlar və forumlar üçün nüfuzlu və mühüm platformaya çevrilir. Azərbaycana inam ildən ilə artır. Biz görürük ki, Azərbaycan prinsipialdır və həmişə beynəlxalq hüquq normalarına sadiqdir. O, Cənubi Qafqazda sülhün bərqərar olmasına böyük töhfə verib və işğal olunmuş ərazilərin bərpası üçün səy göstərir. Bu, Azərbaycan kimi digər beynəlxalq hüquq normalarının pozulmasından əziyyət çəkən dövlətlər üçün çox mühüm nümunədir. Biz Azərbaycana humanizm dəyərlərinə sadiqliyinə görə minnətdarıq. Konfrans çox xoşuma gəldi. Dünyanın hər yerindən müxtəlif mədəniyyətləri və dünya görüşləri olan insanlar buradadır. Hamı bir-birinin fikrinə, mədəniyyətinə hörmətlə yanaşır. Qeyd edək ki, sülh və qlobal təhlükəsizlik naminə dialoq, əməkdaşlıq və qarşılıqlı əlaqələr mövzusunda keçirilən forumda dünyanın müxtəlif ölkələrindən ümumilikdə 700 qonaq iştirak etdi.